Bütün izleyenlere təklif edirəm ki, ekran başına biraz yaxın eləsin. Çünkü dəbin hökmündə ən pik dəqiqə başlayır. Siz təcrübələnməmisiniz, çünkü bu kanalistdir. Mən bilmirəm, mən hardayam. Sədaqət, mən sənə axı demişəm. Dondu bırak aşağı. Bizi her zaman izleyin. Çünkü biz dəyişikliklərin məkanıyıq ve dəbin hökmü olarak dəbin hökmünü məhz biz veririk.